Qarğıdalının bütün çiçəklərində baş verməyən proses. Qarğıdalı bitkimizdə bütün çiçəklərdə hansı proses olmur? Biz bilirik ki, qarğıdalı bitkisi xüsusilə çiçəkləri bir cinsli və bir evli bitkimizdir. Niyə? Çünki bitkinin təpə uc hissəsində süpürgə çiçək qrupunda erkək çiçəklər toplaşıbdır. Qıça çiçək qrupu yarpaqların qınında, orada isə demək olar ki, dişi çiçəklər toplaşıbdır. Və burada bütün çiçəklərdə baş verməyən prosesi soruşur. Mitoz bütün çiçəklərdə baş verir. Və iki qat mayalama bütün çiçəklərdə baş verməz, yalnız dişi çiçəklərdə gedir. Yumurta ilə əmələ gəlməsi dişi çiçəkdə gedir. Meyoz bütün çiçəklərdə gedir. Erkəkdə və dişidə yəni meyoz prosesi gedir ki, tozluğun yetişməsi və yaxud da ki, yumurta ilə yaranması mərhələlərini keçir hər ikisi. Meyvənin əmələ gəlməsi, meyvə yalnız dişi çiçəkdə yaranacaq. Ona görə də bütün çiçəklərdə baş verməyən deyirsə, 2, 3 və 5 cavabını seçə bilərik.